بسم الله الرحمن الرحیم الحمد لله رب العالمین سلام عزیز و حرمتلی تماشاچılar سلام مؤمن و مؤمن bacı qardaşlar dünyanın her yanındakı yaşayırsınız sağ ve selamet olasınız İlahi hayat doğrudan çok manevi bir hayattı çok güzel bir hayattı bir dana ustad bir müəllim çok mərifətli bir insan bir gün gedir bir qapını dövür. O evdə bir xanım var idi, neçə dənə yetimi var idi, neçə dənə xırda balası var idi. Onlara çox vəsail verir, yemək, içmək, pul, qızıl, hər nə verir. O xanım deyir, nə gözəl vaxt sən mənə kömək elədin. Mən çox pis vəziyyətdə idim. Allah səni əcr versin, Allah qəbul eləsin, Allah səndən razı olsun. Amma sənə deyim, ey ağa, mənim bir yoldaşım var idi, dəmirçi idi. O üzü yandı, üzünün sağ tərəfi yandı və qolunun da sol tərəfi yandı və işdən düşdü. Bir zaman mən dedim ki, ged işə, amma qəbul eləmədi. Dedi də, mən iş görənmərəm. Qardaşlarımı çağırdım, onu evdən saldıq çölə. Onu kətdən də saldıq çölə. Dedik ki, heç olmasa sən ki, xəş çıxatmışsan, pul qazanmışsan, bizim xərcimizi də çoxatma. O gedəndən sonra qardaşlarım da məndən uzaqlaşdı. Getdikcə bizim vəziyyətimiz qolaylaşdı. Söz burdadır ki, indi Allah səni çatdırdı. O həkim insan, o mərifətli insan, bir gülümçə halətində dedi ki, xanım, bunları mən göndərməmişəm. Bir nəfər ərabanın üstündə vəsail satırdı, o mənə bunları verdi, dedi, gətirəm, sizə verəm və sizin haluzdan xəbərdar olam. Sonra getdi. Axır ləhzədə, anda getdi xanıma, dedi, hə, yadımdan çıxdı, o ağanın sağ tərəfi, üzünün sağ tərəfi yanmışdı və qolunun da sol tərəfi aradan getmişdi. Əziz və hörmətli tamaşaçılar, Həzrəti Hüccətül-İslam vəl-Müslimin Cənab-ı Sayvər, din alimi, din eksperti, həmişəki qonağımızın qulluğunda varıq. Hacı, çox xoş gəlibsiniz bizim proqrama. Bizim hörmətli tamaşaçılarımızla söhbətimizi başlayırız. Bismillahirrahmanirrahim. Əziz və hörmətli tamaşaçılara salam ərz edirəm. Və bu proqramda müvəffəqiyyət və uğur sizə arz edirəm. Təşəkkür edirəm. Ay Sayvər, ilk növbədə mən istəyirəm ki, çün biz əhkam mövzusundakı sizinlə söhbətimiz olmuşdu, ötən verilişlərdə və alış-veriş barəsində geniş mübahisəni başlamışıq. Bir suallar olundu ki, o sualların cavabından məlum oldu ki, bəzi vaxtlar insan eləyə bilər müamiləni, alış-verişi, fəsx eləyə, yəni vıra bir-birinə də alış-verişi batil eləyə. İstəyirəm soruşam ki, usulən hangi vaxtlar insan eləyə bilər müamiləni, alış-verişi fəsx eləyə, batil eləyə? Hangi yerlərdə İslam icazə verir? Alış-veriş bir müqavilədir. Bir iki tərəfli qərardaddır, müqavilədir, bağlanır. Bu müqavilə adi şəkildə bağlanandan sonra da pozulma haqqı heç bir tərəfə yaranmır. Bəli. Yəni, sən bir ev aldın, pulu verdin, da sabah peşman oldun, haqq sənə yaranmayıbdı. Evi qaytarasan. Düzdür, o razı oldu, bəzən də geçmiş proqramlarda ərz eləmişik. Peşman olandan sonra qaytarmaq müstəhəbdir insan Bəli. Qəbul eləyə. Amma haqq kimin boynunda heç kimin yoxdur. Çünki alver oldu, müqavilə bağlandı, daha pozulma haqqı yoxdur.
Her ikisi de razıydı da. Evvel alver eləyən de razıydı. Ama müəyyən yerlerde insan eləyə bilər, haqqı var pozsun. Adına deyirlər fəsx haqqı. Bəli. Ya fəsx ixtiyaratı. İxtiyar yani haqqı. İxtiyarı var fəsx edəsin. Fəsx yani pozmaq. Pozmaq, bəli. Bunları şəriət kitablarında, iqtisadiyyat sahədə müəyyən yığıblar. Ondan adan da çoxdur. Mən bəhsin bu proqramda istəyirəm müqəddimə olaraq suallara ərz edəyəm. Bəli. Ki, havaq pozulma haqqı vardır. Birində deyərlər məclis ixtiyarı. Bəli. Məclisdən çıxmamış alver məclisindən satan da alan da hər ikisi də eləyə bilərlər alveri pozsunlar. O alverdə məclisindəki oturublar. Alver eləyiblər də, müqavilə də olubdur. Lakin ürəkləri istədi pozsunlar. Bu haqqı şəriət veribdir. Adına deyərlər məclis ixtiyarı. Məclis ixtiyarı. Bu bir. Heyvan alverində. İnsan bir heyvanı alıbdır, bir qoyunu alıbdır, bir inəyi alıbdır. 3 günə qədər eləyə bilər bunu. Haqqı var pozsun alveri. Qaytarsın. Həs eyvanda məxsusi bir haqq vardı. O da 3 gün pozma haqqı alanın. Çox gözəl. Bəli. Bu 2. Yəni 3 gün heyvan bunun yanında qala bilər. Aldı, alıb, almasa da qeytərə bilər. Eləyə bilər qeytərsin. Məgər bu 2 o satan əvvəldə deyə mən bu ixtiyaru pozma şərti ilə. Yəni bu haqqı qəbul eləyəsən ki, bu haqqıdan istifadə eləməyəcəksən, bu şərtdən sənə satıram. Çox gözəl, bəli. Bu 2. Üçüncü şərt ixtiyarı. Alan ya satan, hər ikisi ya hansı biri də olar. Alverdə şərt edirlər. Deyirlər, ağa, mən bunu alıram, bir həftə icazəm var alveri pozam. Bir ayacan icazəm var alveri pozam. Bunun adına deyirlər şərt. Şərt. İxtiyarı. Bəli. Şərt ixtiyarı. Bu da 3. Bəli. 4-cü. Müəyyən bir şərt alverdə olub. O şərtə əməl olunmayıbdır. Şərt bu idi ki, bu filan işi də alverdə görə. Ev almışıq, bu evə işıq da çəkə taverə, təhvil verə mənə. Təhvil verəndə mən gördüm, evə işıq çəkməyibdir. Filan hissəni təmir eləyə verə mənə. Bu şərti alverdə eləmişdim. Təhvil alanda görə möcür deyil. Mən eləyə biləm pozum alveri. Nə əsas da? Tun şərti pozub. Şərti pozub. Bir şərt eləmişdim ki, poza biləm. Bəli. Bu dördüncüsü bu deyil. Çün ayrı bir şərti pozubdur, eləyə biləm mən alveri nə edəyəm? Pozub. Bu 4. Bəli. 5-ci eybidir. Bir maşın almışsan, alandan sonra gördüm maşında ayb vardı. Amma satanda deyil, çox gözəl maşın. Bəli. Vaxtı maşında eyb oldu, sən eləyə biləsən nə edəyəsən? Pozasan alveri. Amma bəzi yerlərdə pozanmasan, ayb olsa da. Məsələn, satan sənə deyir ki, bunun filan eybi vardı. Elə müəyyən eybin deyir, bu eyb əsasında mən satıram. Sən də deyirsən, eybi yoxdur. Alandan sonra gəlirsən, deyirsən, filan eybi var. Yağı gedir məsələn. Bu, eləyənməz alveri pozsun. Çünki satıcı əvvəldə bunu dedi. Demiş. Ya satıcı alverin əvvəlində deyər ki, mən bu malı satıram hər eybinə bir yerdə. Müəyyənləşdirmir. Dəqiqləşdirmir. Deyir, hər eybi vardı, mən satıram. Bunu satıram, eybləri ilə bir yerdə. İstəyirsən, istə, istəmirsən, istə. Bu cürdə desə, sən eləyənməsən, qeydəsən alverdən sonra desən, aybı var, mən nə inirəm, bunu pozuram. Bəli. Ya eybinə razısan, gördün eybi var, dedin, eybi yoxdur. Problemi yoxdur. Problemi yoxdur. Bir aydan sonra peşman olmuşsan ki, yox, çəş deməyəydin, problemi yoxdur. Bunların da əsəri Bunların əsəri yoxdur. Pəs, alver ki elədi, əgər malda eybi var, bu şəraitlər olmasa, bunda haqq yaranır, neynəsin, bunu poza biz. Digər cəhətdən bu... Görməmiş məsələn bir yeri alır. Bir... Vəsf ilə alır. Bir nəfər bir vəsf ilə alır, sən telefonla bir dənə mal alsan. Sənə deyir ki, bir dana izdaniya var, iki otağı var, belə rəhdi, çox gözəldir, yevri remontudur, çox alidir,
Onu girsen içeri diyorsan yoğun. O dediği çimindey. Yeri parçetti ama yüzül bundan kabağın. Dediği çimindey. Burada da sana cina al ver eləmi sana demesen eybi yoktu. Elə al ver elədik. Aldım pulunu da gönderir. Pulun da kartun hesabına töksün. Ama geldin baxanda müşahid eləndə gördün o dediği çimindey. Vəsf elədiği çimindey. Bunda da sende ne yaranar? İxtiyar yaranar pozasan. Niyə? Gördün ki bu o dediği çimindey. Məbunçuluq ixtiyaratı var. Baha almışsan, baha satılıbdı. Bir budur ki sən bilirdin. Öz qiymətini. Bilə bilə aldın baha. Son ehtiyacın var idi. Başqa tükanlarda yox idi. Getdin bilə bilə baha aldın. Burada qeydi pozanmasan. Yo, her tükanda var idi. Bu qiyməti sənə nəsə 2 qat baha verdi, 3 qat baha verdi. Allatdı bilövü. İstər allatdı, istər özü de elə allatmadı. Elə bu baha satarmalı. Əgər bir ildən sonra bilsən, əcür? Əgər malda əlcə təsarruf edibdi, mal işlədibdi, yox. O əgər işlətsə də olmaz. Amma əgər işlətməyibdi, ha vaxt bildi, eləyə bilər alveri nəyəsin, pozsun. Məsələn, torpaqdır, torpağı işlətməyibdi, yolun qırağındadır. Bəli. Və bir ildən sonra təzə xəbərdar olur ki, məsələn, bu ki, 40 min dolara alıbdır, bunun yanındakı torpaqları hamısın 10 min dolara satıb. Görür ki, anladıblar bunu, eləyə bilər qeyd. Bəli. Bir də ki, bəzən bu baş tutar, nəqd alver eləyibdir. Bilirsiniz ki, alver iki cürdür. Bir nəqd alver var, bir nisiyə. Bu nəqd alver eləyib, nisiyə eləmiribdir. Deyib gedib pulumu gətirir. Getdi, gətirmədi pulun. Xiyarə alver nəqd idi. Bu üç günədən əgər bunu gətirməsə, da bunun haqqı var mı? Alveri pozsun. Bu o vaxt üç günə təşkilatı xərab olan mal olmaya. Məsələn, ev alıbdı, maşın alıbdı, nəqd, ondadır. Amma meyvə alıbdı, bu üç gündə yoxdur. Elə xərab olan meyvəni sabah saxlasın, xərab olar. Bu pulu gətirmədi elə haman gün, eləyə bilər alveri pozsun, ayrı adama satsın. Çox gözəl izah elədiniz, cənab Aysarə, çox təşəkkür edirəm. Əgər icazə verirsiniz, e-mail suallarını eşidək, sizin qulluğunuzda olacaq. Buyuruz. Hər zaman olduğu kimi, siz əziz tamaşaçılarımız tərəfindən ilahi həyat verilişimizə gələn sualları diqqətinizə çatdırıb, bugünkü proqramımızda cavablandırmağa çalışacağıq. Sual 1. Mən maşın alarkən şərt edirəm ki, maşını neçə gün sürüm, əgər yaxşı işləsə, o zaman alverimiz düzgün sayılacaq. Belə bir şərt ortaya qoymaq düzgündürmü? Sual 2. Ev alqı satqısından bir həftə sonra evlərin qiyməti qalxıb düşərsə, satıcı və ya alıcı baş tutan ticarəti poza bilərmi? Sual 3. Mən Bakı şəhərində bir ev aldım. Alış-veriş baş tutduqdan bir müddət sonra hiss etdim ki, aldığım ev xiyabanın kənarında olduğu üçün davamlı olaraq evə maşın səsləri gəlir. İndi o evi qaytarmağa şərii hüququm çatırmı? Sual 4. Ticarətdə əxlaqi məsələləri riayət etmək haqqında nə məsləhət görərdiniz? Sual 5. Alış-veriş baş tutduqdan sonra iki tərəfin razılığı ilə ticarəti pozmaq olarmı? Çox təşəkkür edirəm siz əziz və hörmətli tamaşaçılardan, siz mömin bacı qardaşlardan. Cənab Aysay və sualların biri budur ki, soruşur ki, mən bir dənə maşın istəyirdim alam, avtomobil. Bu şərtlə aldım ki, bu maşını neçə gün mənim əlimdə ola, bundan o yan bu yana gedəm. Əgər görsəm ki, yaxcı işləyir, yaxcı yanır, startı yaxşıdır, motoru yaxşıdır, sizdən alam. Sual budur ki, aya bu cür şərti qoymaq caizdir şəri baxışından və əgər bu maşını aldı, 3 gün, 4 gün sürdü, amma ondan sonra gördü, o yaxşı maşın deyir, eləyə bilər bu alış-verişi poza ya yox?
Bu əvvəlinci hissənin sualın cavabı budur ki, gərək müəyyənləşə zaman. Bu iki cür ifadə edə bilər. Bir ifadə edə bilər ki, mən bu maşını sürürəm, baxım görüm bu yaxşı maşındır ya yox. Bu olmaz. Gərək zaman təyin eləyə. Mən 2 həftə deyəcəm bu maşını sürürəm. 10 günə can bu maşını sürürəm. 1 saat dolanım gəlim sənə. Zaman təyin olmasa bu olmaz bu şərt. Bir bu. Amma bu içi zaman təyin elədi. O zamanın içində istəyir pozsun. O da şərt edibdi, eybi yoxdur. Amma deyir, yox, mən sürürəm, görüm eybi olmasa pozum. Əgər eybi yoxdur, poza bilməz. Yəni şərt eləmişdi ki, eybi olsa mən pozacağam. Amma eybi olmasa pozmayacağam və maşını istəyirəm səndən. Gərək zamanın dəqiqləşdirəm, müddətin dəqiqləşdirəm. Deyək ki, 1 saat, 2 saat, 1 gün, yarım gün. Aysa əvər, ziyanlı alışverişdə, əgər o adam ki, ziyan eləyir, qeyri-müsəlman olsa, bu cür vaxtlarda hökm nədir? Yəni, qeyri-müsəlmanla alışır. Yəni, sual belə izah olunmalıdır ki, bu ki, insan müamiləni poza bilər, baha alıbdı, aya müsəlman fəqət poza bilər, ya bir qeyri-müsəlman da bir mal alıbdı, baha alıbdı. Baha alıbdı. Aya bu da poza bilər ya yox, bəli, müamiləni pozma haqqı müsəlmana da var, qeyri-müsəlmana yani, da var. Yəni, müsəlmanla qeyri-müsəlmanın fərqi yox. Heç yoxdur. Bir dənə də sual budur ki, bir ev alış-veriş olunubdur, 150 min dolara. Amma istəyiblər ki, vaxt verilə bir ay acın. Yəni, şərt olub ki, bir ay acın, vaxt verilə ki, istəsə bu alış-verişi pozaq. Şərti də budur ki, əgər bir aydan sonra pozsuz, 1000 dolar gərə çox verəsiz. İndi o satan görür ki, məğbun olubdur, yəni zərər eləyibdir. Eləyə bilər bu alış-verişi poza və o 1000 dolar da ki, şərt olunmuşdur, onu verməlidir ya o pul vermək lazım deyə, caizdir. Əgər məbunluq əsasında pozur, məbunluğu mən izah eləyim, düzdür, biraz bundan qabaq proqramda izlədim. Amma bir dəfə də təkrar izah eləyim, məbunluq budur ki, o zaman ki, alver eləyibdir, onda baha alıbdır. Bəli, baha. Yəni, ev alıb, 10.000 dolar baha alıb, 1000 dolar baha alıbdır. İndi istəyir poza, çün baha alıbdır. Onda bilirdi qiymətin. Bir aydı, məsələn, təhqiq eləyib, bir aydan sonra. Bir ki, bilə-bilə baha alıbdır. Deyirdi hər nə, mən bilirəm baha almışam. Bunun haqqı yoxdur poza, çün bilə-bilə baha alıbdır. Amma bilmirdi, deyirdi belə bunun qiyməti budur. Sonra aydınlaşdı ki, 10.000 dolar bunu baha alıbdır. O da şərt eləyib, baxıb, pozsan gərək 1000 dolar verəsən. Burada yox, poza bilər, çün baha aldığına görə buna ixtiyar vardır, pozma haqqı vardır və o da bu 1000 doları pozmaq üçün istəyənməz. Çox gözəl. Aysay və bir nəfər ev alıbdır, siz buyurdunuz da harda, haralarda alış-verişi pozmaq olar. Bir ev alıbdır, istəyir rahat ola, aramışı ola. Və gedir o evdə oturur, 2 gecə, 3 gecədən sonra görür ki, çün prospektin yanındadır, gecə günüz maşınlar gedir, gəlir, bunun rahatçılığı yoxdur. Gəlir deyir, qardaş, mənim bir qəstim var idi, bir qərəzim var idi. Mən ki, şəhərdən gəlmişəm, bir dənə xırda, məsələn, şəhərdə istəyirəm yaşayam, istəyirəm sərsədə olmaya, gəlmişəm, burada da bir ev almışam, düşüb prospektin yanında. Mənim o qəsdi, qərəzim ki, var idi, o hasil olmayıbdı. Mən səndən istəyirəm ki, gəl bu alış-verişi pozaq. Aya pozmalıdırlar, gərək pozalar ya yox. Çün bu ifadə ki, siz buyurdunuz, bu ifadə o ixtiyar pozmalarından biri deyil. Heç biri deyil. Yəni, bu xahiş eləyir ki, gəl verib aldım, indi görürəm, deymir. Bu iki bunun da nə dəymir, bunun şəxsi bir problemidir. Şəxsi problemə görə eləmək olmaz, haqq yaransın, müamiləni pozsun. Düzdür, ərz elədik ki, savabı var. İnsanlar bir-birini hörmət eləsinlər, veri pozma qəbul eləsinlər. Amma haqq yaranmır. Sual eləyib ki, mən bir nəfərə milkimi satdım, bir binanı satdım 100.000 dolara. Və onun yarısı mənə nəqdi verdi,
yarısında qərar oldu ki, bir aydan sonra verir. Yəni 150 min doların məsələn 100 min dolar verdi, 100 min dolar da qərarlı sonra verir. 200 min dolar bunun qiymətiydi. Bu alış-veriş qutarandan sonra bir nəfər gəldi mənə dedi ki, sən ki bu binanı satdın 200 min dolara, mən 300 min dolara hazıram səndən alam. Yəni 100 min dolar da çox hazıram verəm. İndi sual budur ki, aya caizdir ki, 2000-ci müştəri ilə bu alış-veriş eləyə, o birincisin poza, birinci alış-veriş eləyib de onu fəsx eləyə. Adətən bu ova olar ki, zaksı da hələ ada salmayıblar da. Çünkü zaksı da ada salandan sonra da bu eləyəməz ki, alver eləsin. Qutarıb da. Yəni şəriət baxımından alver eləyiblər. Bu deyib almışam, mən satmışam. Alver olubdur. Amma, beytu, qəbildu, məsələn. Amma qeydiyyətə geçməyibdir. Vəxti alver baş tutdu, daha hər satıcı və alıcı bilməlidir. Mal ki satanınıydı, getdi alanınca oldu. Bunun əlində də olsa ev onunçudur. Pul da buna qeyddi, gəldi satanın cibinə. Əlində olmaq ölçüdə ya, alverin mənası budur. Alver baş tutandan sonra daha maliklər dəyişildi. Sahablar dəyişildi. Daha bunun haqqı yoxdur ikincisi ilə alver eləsin. Aysay vəli, gözəl izah elədiniz. Mənim fikrimə bir sual gəldi. Çün buyurdunuz ki, ixtiyaratdan biri ziyankar olmaqdır, məğbun olmaqdır. Bu indi görür ki, çox ucuz satıbdır. 200 min dolara satıbdır, amma 300 min dolara da müştərisi vardı. Eləyə bilərməz ki, məğbunluq ixtiyarından istifadə eləyə və müamiləni poza yayıb. Məğbunluq o vaxtı ki, alver vaxtı qiymət ögürüydü. Mümkündür, 2 ay bundan qabaq alver ediblər. Qistinən hissə-hissə pulunu ödüyürü. 2 ay bundan qabaq elə pul ögürüydü. Evi ögürə satırdılar. İndi bu 2 ay ki geçib, ev bahalaşıbdır. Burada eləyənməz məbunçuluq iddiası eləsin və desin, mən ucuz satmışam. Çünki ucuz satmaq və baha satmaq qeydir o alver zamanına. Qeydmir indi ucuzdur ya bahadır. İndi bunlar ya belə indi müamilə eləyiblər, alış-veriş eləyiblər. Evdən çıxdılar, qohum əqrabanın biri gördü, dedi ki, xeyir olsun, nə var, nə yox. Deyir ki, vallahi elə evi sattım 200 min dolara. Deyir, baba, niyə 200 min dolara sattın? Sat mənə, mən 300 min dolara səndən alam. Hələ təzə məclisdən çıxıblar. Sat mənə alam ölçü deyil. Aya bazarda da o ibələmdir malın qiyməti ya yox. Bəli. Mümkündür bunun marağı budur ki, o evi alsın, hər qiymətə olur. Ehtiyacı var. İstəyir o evi alsın. Bu baxsın ölçü deyil. Ölçü budur ki, bazarda o ev alan vaxtda ucuz satıldı ya ucuz satılmadı. Çox gözəl. Bir əzizlərdən də soruşub ki, mən bir nəfərə torpağımı satdım və da gördüm ehtiyacım yoxdur. Mən orada əkinçilik eləyənmirəm. Torpağımı satdım. Sonra məni işdən azad elədilər. İndi torpağıma ehtiyacım var. Qərar idi ki, bu ağa yavaş-yavaş mənə pulum verə. Mən demişdim ki, tələsmədə yoxumuzdur. 4 ilin ərzində qərardı pulum mənə verə. İndi mən peşman olmuşam. Düzün istəsiz, mən bu torpağımı ki satmışam, peşman olmuşam. Bir yol var ki, mən müraciət eləyəm və o alış-verişi pozam yayım. Əxlaqi yol vardı. Əxlaqi yol budur ki, onu razı sala bu alveri poza. Hüquqi və şər'i yol yoxdur. Çünki alver olubdur. Alver olandan sonra peşmançılıq alveri pozmaz. Bəli. Vəli əxlaqi cəhətdən razı ola pozar. İkisi razılaşalar, problemi yoxdur. Bir dənə də əziz soruşur ki, mən zavoddan 1000 kisə siment aldım. 1000 kisənin birdən hamısını götürmədim, aparam. Amma pulunun hamısını verdim. Qərar oldu ki, mən 100 dənə gündə maşın gətirəm, avtomobil gətirəm.
Ve bu simentilere aparam istiri izdaniya düzelde orada istifade eliye. Ama bu zamanda bu neçə günün ərzində simentin qiyməti getdi yuxarı ve indi o zavodun sahibi, o şirkətin sahibi istəyir bu alışverişi poza ve siment da mənə vermir. Bu məsələnin hökmü nədir? O haqqı nədir? Yoxdur, çünki alver olubdur. Alver olubdur, alver pulun da alındı. Alver olandan sonra alveri pozmaq, qiymətin dəyişmək və bir növ imtina eləmək, malı təhvil verməkdən bunlar olmaz. Olmaz. Bir də sual budur ki, deyir mən bir addi sənədinə, yəni elə öz aramızda bir yazı olubdur. Bir evi aldım, bir izdaniyanı aldım 50 min dolara və onun pulun qərar oldu ki, 3 aydan sonra verəm. 3 ay oldu, 4 ay, o adam da ki satmışdı, heç etiraz eləmədi. 4 aydan sonra apardım 50 min dolarını qoydum qabağına, dedim qardaş, gəl bu pulu evi ver mənə. Amma gördüm ki, o özü bu alışverişi pozubdu və evi də bir başqa adama kira veribdi. Şərən və qanunən bu cür icazəsi var idi ya yox idi? Vaxtı alver oldu, daha satanın haqqı o evdən qutuldu. Da eləyənməz onun üstündə, kira verə. Kiraya indi əgər veribdi, buna tervincə deyərlər fuzuli. Fuzuli. Yəni əgər alan, ki indi mal sahibidir, razı oldu kiraya, kiraya düz olar, kiraya haqqında verərlər bu alana, nə satana. Yəni mal alver olubdu, mal evi satan veribdi alana. Kiraya da əgər veribdi və alan da razı olub bu kiraya, eybi yoxdur, kiraya baş tutar. Lakin kiraya haqqı yetişər kimin əlinə? O ikincisinin əlinə ki, bu evi alıbdır. Çox gözəl. Küllü halətdə sual eləyiblər ki, satan bu ixtiyar qismətlərin heç biri olmasa bu alışverişi poza bilər ya yox? Ərz elədik proqramın əvvəlində ki, alışveriş bir müqavilədir. Adi şəkildə haqqı heç birinə yoxdur ki, poza. Pozma haqqı yoxdur. Pozma yoxdur. Müəyyən şəraitlərdə poza bilər ki, onları izah elədik. Fəsx ixtiyarları deyərlər. Pozma ixtiyarları. O birisi halətlərdə pozma haqqı yoxdur. Məcər ikisi də razı olalar. Çox təşəkkür edirəm sizdən. Gözəl izahlar buyurdunuz. Bu mövzu doğrudan mühüm bir mövzudur, maraqlı bir mövzudur. Çünki hər gün cəmaət bu məsələlərlə üzbəüzdürlər. Əziz və hörmətli tamaşaçılar, proqramımız sona çatdı. Sizdən təşəkkür edirəm ki, bu proqrama baxdınız. Allahın əmanətində. Sağ olasınız.